Mən dedim, mən ərə getdiyim oğlan məni sevməsə də olar. Onun anası, atası məni sevməli. Gör Allah məncə fırlattı. Mən getdiyim oğlanın anası, atası üçün məni eşitmək istəmirdilər. Niyə mən hansısa oğlanın anasının, atasının qabağında əylməli idim? Niyə mən illərlə gözləməli idim ki, məni qəbul etsinlər? Mənim də arzularım var idi. Zən vurulurdu. Söylürdüm, susurdum, susurdum. Rəfiqələrim deyirdi, az cavab ver, kimdilər sən? Dayanmısan, o nə sözlərdir sənə deyirlər. Qulaq asırdım, telefonda onlar da dayanırdılar ki, bu dəlidir. Eşidirsiniz məni? Dirdim, bəli, eşidirəm sizə. Nə, niyə susursan? Dedim, mən xanarı sevirəm, onu da sən doğmusan. Harda mən gəlin qaynana ilə bağlı mövzu olursa, mən həmən onu ictimailəşdirməyə çalışıram. Gəlin danışırsa, gəlinin mütləq söhbətini, qaynana danışırsa, qaynananın söhbətini mən ictimailəşdirməyə çalışıram. Yaxşı mənada. Həyat insana bir dəfə verilir. Özdə, kim deyir həyat uzundur, uzun deyil. Həyat çox kiçicikdir. Çox kiçicik həyatımız var. Axşam, gecən xeyrə qalsın deyib ayrıldığımız insanları, doğmalarımızı səhər ona sabahın xeyir deyə bilmirik. Yatağında gedir görür, ürəyə dayanır. Dünyasını dəyişir. Ona görə də fərqi yoxdur. Qaynana, gəlin. Hər biri hər birini sevməlidir. Yenə də deyən, həyat çox kiçikdir. Çox gəlinlər, qaynanalar tanıyıram ki, elə ilk gündən, nə bilim, evləndikləri gəlinin elə ilk ayından bir-birlərlə düşmən olublar. Bir-birlərlə düşmən baxışına, düşmən münasibətinə hərəkətlər edirlər orada onunla bağlı. Dedikodu edir, bu burada dedikodu edir. Və bu ailənin bilinir ki, təməli, nə bilim, silkələnən boş nəyinsə üzərində qurulub. Yenə də deyirəm, mən gəlin qaynanan münasibətlə bağlı söhbət olanda mütləq paylaşıram. Bunu da özümə borc bildim. Bilmirəm, siz necə qəbul edəcəksiniz. Sarı Səfradan bu qədər.